Mehrin 28-də nümayiş etdirilən tamaşa Təbrizin Ayna Tamaşa qrupu tərəfindən Azərbaycan türkcəsində hazırlanıb və səhnələşdirilib. Ayna Tamaşa qrupunun icraçı direktoru Əli Fətuhi bildirib ki, Ətabək parkının tragediyası xüsusi zaman və məkanlara səhnəyə qoyulub. Tamaşa ilk dəfə olaraq Sərdar-ı Milli Səttarxanın şəhid olduğu gün Təbrizdə nümayiş etdirilib. Sonra Səttarxanın doğulduğu yer Əhərdə, Bağırxanın şəhid olduğu şəhər Kirmanşah və Səttarxanın şəhid olduğu yer Tehranda səhnəyə qoyulub. Trabzonda tamaşanın səhnələşdirildiyi gün isə Səttarxanın doğum gününə təsadüf edib. Bəzi mənbələr o cümlədən İranın Trabzondakı baş konsulu Rıza Bağban Köndərinin dediyinə görə tamaşanın Türkiyənin daha bir neçə şəhərində nümayiş etdiriləcəyi gözlənilir.